Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 19'unda Füzuli'de yol gazasında helak olan polis emektaşı 1994 yıl tevellüdlü Abdullayev Seyfi Fəqan oğlu dəfin edilib. Qafqaz Info haber verir ki, o Şamaxı rayonunun Gələybuğurt kənd qəbrəstanlığında torpağa tapşırılıb. Dəfin mərasimində Şamaxı rayon icra hakimiyyətinin rəhbərliyi, rayonun hüquq mühafizə orqanlarının əməkdaşları eləcə də rayon ictimaiyyəti iştirak edib. Qeyd edək ki, 29 yaşlı Seyfi Abdullayev 6 ilə yaxın polis orqanlarında çalışıb. Onun sentyabrın 22-sində öz doğum günündə Bakı şəhərində nişan mərasimi keçiriləcəkdi. Xatırladaq ki, sentyabrın 19-unda saat 01 radələrində Füzuli rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi nəticəsində polis əməkdaşları Ələsgər Əskərov, Seyfi Abdullayev və Rasim Məmmədov həlak olublar. Allah rəhmət eləsin.